Rusiya prezidenti Vladimir Putinin mühafizəçisi olan və özü ilə nüvə çamadanı daşıyan Federal Təhlükəsizlik Xidmətinin polkovniki Vadim Zimin başından güllə yarası alaraq xəstəxanaya yerləşdirilib. Hazırda o ağır vəziyyətdə reanimasiyadadır. Bildirilib ki, Zimin iyunun 20-sində Moskva vilayətinin Krasnogarsk şəhərindəki mənzildə tapılıb. Onun yanında AIG-799TM markalı travmatik tapanca olub. Qan içində olan zabiti qardaşı tapıb, bu zaman yaralının birlikdə yaşadığı qadın evdə olmayıb. Məlumdur ki, Zimin Kremldə təkcə Putinin dövründə deyil, Boris Yeltsinin dövründə də çalışıb. Yayılan xəbərlərə görə Zimin gömrük xidmətində işə başlayandan sonra rüşvət almaq ittihamı ilə açılan cinayət işinin istintaqı çərçivəsində ev dustaqlığında olub. Onu həbs cəzası gözləyir.